Anam öğretti vətəni sevməyi. Vacib bildi onu ana deməyi. Beşiyim üstə laylay deyərək, o öyrətdi mənə keşi çəkməyi. Atam öyrətdiyin mənə igidir, onunla qazandım cənnət behişdir. Allah mən gözəl. Bir də gördüm gəldi sənətlərin yığıb, baba, bir dənə sənin xeyir dua mənə lazımdır. Düzü mən qoymurdum. Gördüm anası da deyir ki, kağıb da, bir dənə uşaq da daha yüreği istəyir gedməyə də nə olar, sakit idi. Qoy geçsin. Demək ki, bir dənə uşağı tutaq ki, getdi mən. Anası ola bilsin belə şeyləri fikirləşməyini. Mənəcə elə bil bilirdim, yüreğimə damımdı. Andullah Allah'a, yüreğimə damışdı. Anası deyəndən sonra dedim, neynə gedək. Getdi axırıncı da onun sənətinə qol çəkdi. Heç da deyil, ondan eşidə bilmədim, heç kim inanmaz. Andullah Allah'a. Elə necə əvvəl danışırdım ki, belə filan, haradasan belə filan, heç harada olduğunu demirdi. Elə deyirdi, otağda məsələm, nə isə yazıram, nə isə bizə pratika keçirdirlər, nə bilim. Heç deməzdi ki, mən gedib filan meşədə filan şeyləmişəm, filan, nə bilim. Bunları deməzdi. Anasıyam indiyə kimi ondan inciməmişdi. Heç biri inciməmişdi. Elə bu kəndə də həmi ondan razı idi. Məktəbə də gedirdi. Yaxşı tərbiyəli uşaq idi. Elə orada da həmi uşaqlar, bir iki dənə qazısı gəldi onun yanında olanlarda, onlar da razı idi. Nə deyim, bax, 6 ay getdi Türkiyədə o təlimlərə, bu xüsusi təyanətdi orada. Türkiyədə o geçmişdi. Atası bilmirdi, ancaq mənə deyirdi. Deyirdi, papa darxır, mama nə olur, onun sirri mənlə idi. Nə deyim sənə də sənə. 6 bacının bir qardaşı idi, büyük bacının da ürəyi partladı. Eşitdi ha. Elə eşitdi qardaş şəhid olub. Uşağı tabut gəlməmiş, uşağın ürəyi partladı, öldü. Onu yola saldılar, tabutu gətirdilər həyatda. Yarı yolda tabutu gözləyiblər, bu tabut çıxsın, o birini gətirək. Nə deyim mənim qardaşım. Bir dəfə, axırıncı dəfə danışanda, bu qudam Cəbrayildəndir. Müəllimə de danışanda onun müəllimi olub. Dedim, müəllim, təbrik edirəm səni. Axırıncı, sonra da heç, axırıncı dəfə atası ilə danışdı. Dedi, ana, sən dur, get, gir evə. Dedim, yox, mən sizə qulaq asmıram. Dedi, get, başı atkinə yat. Lampıçıqəni söndür, başı at. Ondan belə mən helə gecə çıxardım, Allah, ayal varardım. Deyərdim, ay Allah, indiyə kimi o mənə bir yalan danışmayıb. Bu sözü yalan olsun heç olmasa, bu lampıçıqanı söndürmək. Gecə gündüz daha heç kim, ancaq qonşulara deyərdim, bu evdəkilər. Gecə yarısı durardım, əllərimi qaldırardım ki, göyə deyərdim, ay Allah, bir dənə çırağımı söndürmək yine. Heç yalan mənə demir, bunu heç olmasa yalan desin. O öyrətdi mənə keşi çəkməyi. Atam öyrətdiyin mənə igidir, onunla qazandım cənnət behişdir. Allah mən gözəl məqamlarından mənə bəxş etdi ucadan. Vasif, nə bilim, bir başqa cür qardaş idi. Onu kimi qardaş heç istəməzdi ki, kiminsə qəlbinə dəysin, kiminsə xətrinə dəysin. Həmişə telefonlarda danışanda da gülə-gülə, fərəhlə, yerin yadında heç vaxtı deməzdi ki, adam var idi ki, deyirdi, belə elədim, belə dağıtdım, belə vurdum. Onda o yox idi. Onun şəkillərində adıca hərbi şəkillərindən ola bilərdi ki, haradasa statuslara qoyanda. Deyərdi, bacı, heç vaxtı məni paylaşmayın. Bir də gördüyü uşaqlar qışqırışırlar ki, bəs daimiz zəng eləyib. Hamı qohumlar danışdı. Yaxşı da danışdılar, gülə-gülə də özü də çox qururla danışdı ki, heç narahat olmayın, əl-üzü bir Allaha açıb dua eləyin ki, bütün əsgərlər salamat qayıtsın. Bir fəxir də eləyin ki, biz torpaqları alırıq, qələbə bizimdir, bizimlədir. Mənim öz
yoldaşım gildə Cəbrail'dandı. Qaynanamı zəng elədi ki, qaynanama təbrik elədi ki, müəllimə, onun öz müəlliməsi olub. Təbrik eləyirəm, torpaqlarınız azad olundu. Elə bil ürəyinə dammışdı ki, üz-üzə görməz, amma telefonda təbrik elədi. Ondan sonra da başladı onun zənginə, bir zənginə qurbanlar kəsdi, nələr eləmədi. Elə bil bizim bir toy bayram oldu da, qohum əqrəbə elə bil onun toyuna yığışdılar. Hərbiyə gedəndən sonra gələrdi evə. Elə bir vaxt olmazdı ki, evə gələndə məktəbə müəllimlərlə görüşməyə gəlməz. Pastel müəllimlərlə görüşənə gələrdi. Özü də müəllimlərlə görüşənə gələndə təsəvvür edin, xüsusi təyinatların giziri o müəllimlərlə ünsiyyətdə elə bil ki, İbtidai sinif şagirdi kimi müəllimlərlə ünsiyyət qurardı. Belə görsən, rəngi pörtərdi qızarardı. Səmimi, mədəni, güləri. Maşallah, özü də elə bil ki, elə igid böyüyürdü. Son vaxtlar elə bir o cüssələnmişdi. Heç bunların xəbərləri yox idi. İndi bax, Fərdə bacı deyir. O bizim kiçikliyindən bir sinifdə oxumuşdu. Pasitəni zəngləşərdilər, birbirine danışardılar, nəyi var. 6 ay Türkiyəyə gedib kurs keçmişdi orada. Ali, döyüşlərdən birində əlindən yaralanıb, yoldaşlar ona deyir ki, Vasif, bəs, tək uşaqsan, əlində yaralıdır, gəl çəkil dala, daha sən qabağa gedə bilməzsən, əlin yaralıdır filan. Hətta uşaqlar onu elə dala qalsın deyib, mən ona nəyən qədər yardım da eləmək istəmiyiblər ki, sən qal da, dala qal, yenə qoy biz gedək qabağa. Çıxarıb, paltalarını çıxarıb, maykası ilə qolunu bağlatdırıb bitər, dişi ilə, əli ilə. Qalmıyıb yoldaşlarımla dala. Gedib elə sanki onda getmək üçün gedirmiş. İlk növbədə hər şeydən əvvəl mən bu vətən yolunda, yurd yolunda şəhid olanlar var ki, Allah onları rəhmət eləsin. Ruhları şad olsun, qazilərimizə də Allahdan səbir və salamatlıq inşallah arzulayıram. Allah Teala cəmiyyən vətən yolunda vuruşanlar ki, sağdılar, onlar da elə, onların da böyük əziyyəti, zəhməti olub. Allah onlara can sağlığı versin, Allah ilk növbədə prezidentimizə can sağlığı versin, çünki burada əsl vətəndaşlıq naminə çalışdı. Öz vətəndaşlıq hissini cəmiyyətə, xalqa bildirdi. İndi də ki, şəhidlərimizin həmişə diqqət mərkəzindədir. Şəhid ailələrinin qayğısına qalır. Yerli hakimiyyətimiz də, rayon hakimiyyəti də. Allah onlara da can sağlığı versin. Vasif haqqında mən üçün ağırdı, ancaq toparlayıb özümü toparlayıb danışıram. Axırıncı dəfə oktyabrın 7-sində mənə zəng elədi. Ondan qabaq burada atası ilə danışanda telefonu verdi mənə, kövrəldim, danışa bilmədim, o hiss elədi. O kövrələməyimi hiss elədi, danışa bilmədim. Sonra, bilmədim neçə gün sonra mənlə danışdı, ancaq yadımdadır, oktyabrın 7-sində mənlə danışdı. Soruşdum Vasif, əvvəl o soruşdu, əmin necəsən? O qədər həyalı danışırdı, o, mənə qarşı indi, hamiyə qarşı hamı deyir, ancaq həqiqətən mənə qarşı çox həyalı deyir, bunların bir qardaşıya mən. Həmişə də qardaş kimi bir məsləhət eləyəndə hələ deyirlər ki, atamızın yerindəsən. Mən ona evlənmək haqqında təhlük edirdim. Bala, sənin 26 yaşın var, bir yerdə adiliyək sən üçün. Sözü döndərirdi, inan Allah, sözü döndərirdi başqa səmtə. O demirdi ki, ya mənə vaxt ver, ya da ki, məqsədim var. Bu sözü dilinə gətirmirdi, demirdi o.